Salam dəyərli şagirdlər. Bu gün biz 8-ci sinif kimya dərsliyində 6.2 əsaslar mövzusunun başlığı altındakı sualların izahına birgə baxacağıq. Əvvəlcə gəlin bir yerdə öyrəndiləriniz tətbiq edinə baxaq. Alüminium və hidroksid iyonlarından əmələ gələn əsasın formulunu müəyyən edib adlandırın. Uşaqlar, bunu ən sadə şəkildə deməyə çalışacağam sizə. Biz bilirik ki, alüminium 3-cü qrupun sabit valentli metaldır. Buna görə də onun iyonunun yükü üst müsbət şəklində olacaq. Hidroksid isə 1 valentlidir və onun iyonunun yükü isə mənfi bir şəklində olacaq. Mövzunun içərisində qeyd olunduğu kimi, bu bir çarpaz şəkildə gəlib alüminiumun ayağına düşəcək. Buradakı 3 isə çarpaz şəkildə gəlib hidroksidin ayağına düşəcək. Və bizim ümumi formulumuz alüminium OH3 şəklində olacaq. Alüminium özü sabit valentli metal olduğuna görə onu adlandırarkən sadəcə alüminium hidroksid olaraq qeyd edəcəyik. Biz ümumi tənliyi də belə yaza bilərik uşaqlar. Alüminium 3 müsbət OH, yəni hidroksid qrupu ilə reaksiyaya daxil olur. Reaksiya nəticəsində alınır alüminium OH3. Burada da görürük ki, hidroksid qrupunun sayı 3-dür. OH-ın da qarşısına 3 yazacağıq. Və yaxud da uşaqlar, biz valentlik mövzusunda da keçmişdik. Hidroksid qrupu 1 valentlidir. Alüminium 3 valentlidir. Çarpazlama şərtini istifadə edərək 1 alüminium ayağına, 3 də hidroksidin ayağına düşdüyü üçün alüminium OH3 şəklində olacaq. İkinci suala baxaq. Kalsium hidroksid və natrium hidroksid tam dissosiasiya etdikdə onların hər birinin suda məhlulunda katyon və anionların say nisbəti necə olur? Gəlin əvvəlcə bu hissəyə baxaq uşaqlar. Birinci bizə verib kalsium hidroksid. Kalsium hidroksid 2 əsaslıdır uşaqlar. Buna görə də biz onu 2 mərhələdə dissosiasiya eləyəcəyik. Birinci mərhələdə alınacaq kalsium OH, üzərinə gəlsin OH. İkinci mərhələdə isə kalsium OH, kalsium 2 müsbət, üzərinə gəlinsin OH mənfi. Reaksiya tənliyini tərəf-tərəfə cəmləsək, kalsium OH-lar gedər. Ümumi reaksiya tənliyimiz kalsium OH2, kalsium 2 müsbət, üzərinə gəlinsin 2 OH mənfini əmələ gətirir. İndi bizdən katyon və anionun say nisbəti necə olar deyirsə, 1 bölünsün 2 şəklində olacaq. Natrium hidroksidi yazaq. Bir əsaslıdır. Bir mərhələdə dissosiasiya eləyəcək. Dissosiasiya nəticəsində natrium müsbəti ilə OH mənfini əmələ gətirəcək. Bunun da say nisbəti 1 bölünsün 1 şəklində olacaq. İndi sualın ikinci hissəsinə baxaq. Suda həll edilən kalsium hidroksidin yarısı 1, digər yarısı 2 mərhələdə dissosiasiya etsəydi, məhlulda katyon və anionların say nisbəti necə olardı? Uşaqlar, biz bilirik ki, normalda kalsium hidroksidi necə dissosiasiya edirik? Tam dissosiasiya tənliyi kalsium OH2 dissosiasiya olunur, kalsium 2 müsbət, üzərinə gəlsin 2 OH mənfi. Yəni nə görürük? Görürük ki, bir katyon var və 2 anion var. Bunların ümumi say nisbəti 1 bölünsün 2 şəklindədir. İndi bizə deyir ki, hidroksidin bir yarısı 1 mərhələdə dissosiasiya eləsin, digər yarısı isə 2 mərhələdə dissosiasiya eləsin. Yəni tutaq ki, uşaqlar, mən götürürəm 2 molekul, 2 dənə molekul. Kalsium hidroksid. Bunun birini 1 mərhələdə dissosiasiya eləyirəm. 1 mərhələdə dissosiasiya eləyəndə neyinirdik? Kalsium 2 müsbət şəklində olur, üzərinə gəlsin 2 OH mənfi şəklində olur. Görürük ki, bir katyon var, 2 anion var. 1 bölünsün 2 nisbəti. 2 molekulun 1 molekulunu buna istifadə elədim. İndi digər bir molekulu isə 2 mərhələdə dissosiasiya eləyirəm. Birinci mərhələdə alınır kalsium OH, müsbət üzərinə gəlsin OH mənfi. İkinci mərhələdə də alınır kalsium OH, bir dəqiqə, kalsium OH, kalsium 2 müsbət, üzərinə gəlsin OH mənfi. Buradan da yenə də tərəf-tərəfə cəmləyəndə görürük ki, gələcək kalsium OH2 bərabərdir, kalsium 2 müsbət, kalsium 2 müsbət və 2 OH mənfi. Buradan da say nisbəti nə qədərdir uşaqlar? 1 bölünsün 2. İndi deyir ki, məhlulda katyon və anionların say nisbəti necə olardı? Burada bir mərhələdə dissosiasiya eləndə nə oldu uşaqlar? Bir katyon alındı.
2 anion alındı. 2 mərhələdə dissosiasiya eləyəndə 1 kation alındı, 2 anion alındı. Ümumi kationları və anionları cəmləsəm, baxın, kationları cəmləsəm 2 kation var. Anionlar isə 4 dənə də anion var. Və bunları da yenə nisbət aparsaq 1 bölünsün 2 şəklində qalacaq. Yəni bizim əvvəldə də 1 bölünsün 2 şəklində almışdıq, sonda da 1 bölünsün 2 şəklində olacaq. Say nisbəti elə 1 bölünsün 2 şəklində qalacaq. Burada niyə bu dəyişmir uşaqlar? Çünki dissosiasiyanın necə getməsi maraqlı deyil, yəni 1 və yaxud 2 mərhələdə getməsi maraqlı deyil. Sonda neçə ion əmələ gəlməyi vacibdir. Yəni sonda da biz gördük ki, 1 kation əmələ gəldi, 2 anion əmələ gəldi. Öyrəndiləriniz yoxlayına baxaq. Hansı maddələrə əsaslar deyilir? Əsaslara hansı nümunələr göstərə bilərsiniz? Biz nə dedik? Metal kationu və hidroksid ionundan təşkil olunan maddələrə əsaslar deyilirdi. Biz əsaslara misal olaraq natrium hidroksidi aid edə bilərik, kalium hidroksidi aid edə bilərik, kalsium OH2-ni aid edə bilərik, kalsium hidroksidi aid edə bilərik, alüminium hidroksidi aid edə bilərik və s. bunların hər biri əsaslara aiddir. Barium OH2, kuprum OH2, kalium OH və ferium OH3 əsaslarını adlandırın. Magnezium hidroksid, alüminium hidroksid və litium hidroksid formullarını tərtib edin. Gəlin tərtib edək uşaqlar. Əvvəlcə adlandıraq. Birinci bizə verib barium OH2. Barium sabit 2 valentli metaldır. Sabit valentli metallarda bizim valentliyi deməyimizə ehtiyac yoxdur. Buna görə də bunun adlandırılması olacaq nə? Barium hidroksid şəklində. Kuprum OH2. Görürük ki, kuprum sabit valentli metal deyil. Buna görə də onun adlandırılmasında biz deyəcəyik mis-2 hidroksid şəklində. Yəni OH qrupu neçə dənədirsə, onun da valentliyi deyilməlidir. Bu oldu mis-2 hidroksid. Daha sonra kalium OH. Kalium sabit bir valentlidir. Buna görə də onu adlandırarkən sadəcə kalium hidroksid şəklində qeyd edəcəyik. Ferium OH3-də dəmir təbii ki, dəyişkən valentli metaldır. Buna görə də burada OH qrupu bizə onun neçə valentli olduğunu göstərəcək. Olacaq dəmir 3 hidroksid şəklində. Daha sonra bizə verib magnezium hidroksid, alüminium hidroksid və litium hidroksidin formullarını tərtib edin. Gəlin tərtib edək uşaqlar. Bunun ən asan üsulu necədir? Baxın, magnezium OH. Magnezium 2 valentlidir. OH 1 valentlidir. Çarpazlama şərtini istifadə eləsək, olacaq magnezium OH2 şəklində. Və yaxud da uşaqlar, belə də yaza bilərsiniz. OH -1-dir. Magnezium müsbət 2-dir. 2 müsbət 2 valentlidir. Çarpazlama şərtindən yenidən istifadə edərək 2 buraya düşür. 1 də gəlib bura düşür. Hansı üsulsa daha rahatdırsa elə də istifadə edə bilərsiniz. Daha sonra alüminium hidroksid yazılıb. Alüminium OH. Alüminium 3 valentlidir, müsbət 3 şəklində. OH 1 valentlidir, -1 şəklində qeyd elədik. Çarpazlama şərtindən istifadə edirəm. Olacaq alüminium OH3 şəklində. Daha sonra litium hidroksid veribdir. Litium sabit 1 valentli metaldır. OH da 1 valentli olduğuna görə elə bizim formulumuz litium OH şəklində olacaq. Yəni, birləri artıq yazmamıza ehtiyac yoxdur. Buna görə də litium OH formulu şəklində qalacaq. Bu da oldu bizim litium hidroksidimiz. Nə üçün ferium OH2-dən fərqli olaraq kalsium OH2-ni adlandırdıqda kationun yükü qeyd olunmur? Niyə qeyd olunmur uşaqlar? Çünki ferium OH2 nədir? Dəyişkən valentlidir. Dəmir müxtəlif yüklü ionlar əmələ gətirə bilir. Hansı ionlar əmələ gətirə bilirdi? Ferium 2 müsbət əmələ gətirə bilir. Ferium 3 müsbət əmələ gətirə bilir. Buna görə də bunlar ferium OH2 şəklində ola bilər. Dəmir hidroksid 2 hidroksid və dəmir 3 hidroksid şəklində ola bilir. Amma kalsium nədir? Sabit 2 valentli metaldır. Sabit valentli metal olduğuna görə kalsiumun özü cəmi bir dənə əsas əmələ gətirəcək. O da kalsium hidroksid əmələ gətirir. Kalium hidroksidin suda məhlulu elektrik cəryanını keçirirmi? Bunu dərsin içində keçmişdik uşaqlar. Təbii ki, kalium hidroksidin suda məhlulu elektrik cəryanını yaxşı keçirəcək. Çünki kalium hidroksid qüvvətli əsasdır. Kristal qəfəs məhlulda ionlara tam şəkildə ayrılır.
Suda məhlulunda daha çox sayda ion olduğuna görə məhlul elektrik cəryanını yaxşı keçirirdi. Kalium hidroksidin özü də kalium müsbəti ilə OH mənfini əmələ gətirir. Litium hidroksid və barium hidroksidin dissosiasiya tənliklərini tərtib edin. Gəlin tərtib eləyək. Litium hidroksid bizdə litium OH şəklində yazılır. Dissosiasiya etdikdə litium müsbəti ilə OH mənfini əmələ gətirir. Barium hidroksid 2 əsaslıdır. 2 əsaslı olduğu üçün 2 mərhələdə dissosiasiya eləyəcək. Birinci alınacaq barium OH müsbət üzərinə gəlinsin OH mənfi. Barium OH müsbət dissosiasiya ikinci mərhələsində də alınacaq barium 2 müsbət üzərinə gəlinsin OH mənfi. Ümumi tərəf-tərəfə də cəmləsəm bunlar gedər, alınar barium OH 2 barium 2 müsbət üzərinə gəlinsin 2 OH mənfi şəklində. Bu da bizim dissosiasiya tənliyimiz oldu. Ümid edirəm ki, izahım aydın oldu uşaqlar. Kanala dəstək olmaq üçün rəy yazmağı, bəyənməyi, abunə olmağı unutmayın. Gələcək mövzuların izahında görüşənə qədər.